Salam deyirəm, hörmətli izləyicilərimizə. Eee bu günəm sizəram, e, hörmətli pasientimizə görə e, üzlərin, qırıqların açılmasına bu səfər eee botoks prosedurunu icra edirəm. Eee elə ki görürsüz bu xanımda e, qaş arası əsaslaşın zəhmət olmasa, əsaslaşın. Belə bu qırıqlar olur, bir də qaşlayı qaldıraq. Yaxşı, şey, indi belə əsaslaş. Bəli. və iki e, güləsiz gözün ətrafı. Bura qaza yağdıla. Bunlar da bunlar hamısı e, biz botoksinla vururuq və elə ki, bilirsiniz, botoksinin də effekti 4 ay, 5 ayə qədər e, qala bilər.